Salam hürmetli kanal izleyicilerim. Kanalımıza hoş gelmişsiniz. Sabunçu rayonu Zabret bir kesebesinde 118 nömrəli marşrutun astanovkasında yerleşen 3 otaqlı həyət evi satışa çıxıb. Təmirlidir. 1.0 7 sot torpaq arasında yerleşir. Həyətində əldamı var. Həyət tam ehtiyaclarını döşəmişdir. Suyu, qazı, işığı daimidir. Evi sizə təqdim edim. Koridor. Sağda bir yataq otağı yerleşir. Qoşadaşla dikilmişdir. Solda evin zalı yerleşir. Evin zalı çok genişdir. İkinci yatağı otağıdır. 3 otaqdan ibarətdir. Evin mətbəxidir. Evin qiyməti 59 min manatdır. Sanitar qovşağı, aksuarları işlək vəziyyətdədir. Təcili satılır. Real alıcıya indirim olunacaqdır.